Sizə Arıçı Vidadinin Astara Lerik dağlarından yığılan 100% təmiz balını təklif edirik. 3 kilo alana 1 kilo hədiyə. Təmiz çıxmasa pulunuz 2 qat geri ödəniləcək. Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Mindən çox erməni Laçın şəhərini tərk edib. Ermənilər Laçın şəhərindən yan keçməklə tikilən yeni avtomobil yolu ilə bağlı narahatdırlar. Yeni avtomobil yolunun açılışından sonra Laçın şəhərinin tamamilə Azərbaycan nəzarətinə keçəcəyi halda 30 ildir orada müvəqqəti məskunlaşmış ermənilərin çıxarılması gerçəkləşəcək. Özünü Xankəndidəki separatçıların yaratdığı qondarma rejimin ambudsmanı adlandıran Geqam Stepanyan bildirib ki, hazırda Laçın şəhərinin mərkəzində 150-yə yaxın erməni məskunlaşıb. Onun sözlərinə görə 2-ci Qarabağ müharibəsinə kimi Laçındakı ermənilərin sayı 1500 nəfərə yaxın olub. Son vaxtlar Qarabağdakı vəziyyətin Azərbaycanın xeyrinə dəyişdiyini anlayan ermənilər müvəqqəti yaşadıqları Laçın şəhərini tərk etmək məcburiyyətində qalıb. Geqam Stepanyanın sözlərindən belə məlum olub ki, son 2 ildə 1300-dən çox erməni Laçından çıxıb gedib. Elə Xankəndidəki separatçıları narahat edən də budur. Biz israr edirik ki, Laçındakı ermənilər qalıb orada yaşasın deyən Stepanyan Azərbaycan hakimiyyətinin Şuşa və ətraf bölgələrdə apardığı intensiv tikinti işlərini separatçıları ciddi şəkildə narahat etdiyini də vurğulayıb. Laçın şəhərindən yan keçməklə tikilən avtomobil yolu Həkəri çayı üzərindən keçir. Bu tikinti sayəsində Ermənistanın Zəngəzur vilayətindəki Karnitsor kəndindən Şuşa rayonunun kiçik Qaladərəsi kəndinə gedən yol birləşəcək. Uzunluğu 28 kilometr olan bu yol Laçın rayonunun 6 kəndindən keçəcək. Yolun bu ilin iyul ayına kimi istifadəyə veriləcəyi gözlənilir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.